Bəs yaxşı, bütün bunları paralel apardıqda necə tövsiyə edirsinizmi? Həm dərmanlarını içsin, həm bitkilərdən istifadə eləsin. Mən yanaşmaya fərqli yanaşmalı ki, bəli, mütləq elə xəstəlik orada mütləq kimyəvi dərman istifadə olunmalıdır. Biri digərinə hər hansı bir maneə... Heç bir ziyanı yox. Mən məsələn təbii istifadə olunan məlhəmlər arı məhsullardır. Baldır, çiçək tozudur, arı südüdür, propolisdir. Necə çörək yeyirsən gündəlik, hər gün bunu istifadə edə bilərsən. Bunun ömrü boyu 100 il yaşarkən gündə neçə dəfə istifadə ilə əks göstərişi yoxdur. Doymaq yoxdur. İndi kimisə bala ya nəyəsə həssas, çiçək tozuna həssaslığı olur, başqa məsələ. Həssaslığı yoxsa heç bir problem yox. Dərmanın təbii ki, hamımız bilirik ki, doz artsa, müəyyən dərmanlar var, kumulyasiya yığılır qan. Biz o deyirik ki, 5 gün içirsən, 2 gün fasilə verirsən. Çünki dərman yığılır. Burada yığılma, bu kimyəvi deyil, təbiidir, qidadır. Və ona görə də nəticə də burada ləng olur. Məsələn, dərmanda verən kimi təzyiqini sağlar, doktorum dediyi kimi. Burada yavaş-yavaş, o ki qalır, yenə deyirəm, indi elə şeylər var ki, deyilir, tutar ki, o elə deyil. Yenə deyirəm, zərlik qoyduranda bu elmdir və insanlar bunu bilirlər, 6 ay qanı durur, saxlayır. Və o tərkib dediyimiz hirudin fermenti ki, hansı ki deyir doktor, düz deyil. Onu məsələn, onun daha qiymətlisini get-gedə inkişaf edir, bizim dövrümüzdə o vaxt başqaydı, bugün başqadır. Ancaq heç biri, heç nə zəllə vəz eləmir. Seyfəddin bəy, bayaq bir qədər əvvəl Üzeyir bəy dedi ki, biz zəli ilə bağlı ədəbiyyatlara baxanda daha çox Mərkəzi Asiya ölkələrinin ədəbiyyatını görürük. Siz razılaşmanız həmin. Hansı ölkələr nümunə çəkirlər sizə? Qətiyyən, qardaş, dün mən dedim sizə, mən elə bizə bu cümləni deyim, keçmiş sualın cavabını. Migren, baş ağrısı. İstənilən nevropatolog deyir, dünyada müalicəsi yoxdur. Migreni müalicə edən adam mənim. Minlərlə adam, eləcə bir haradasa elan verin ki, 10 minlərlə Azərbaycandan danışıram, baş ağrısına, migrenlə müalicə olunur. Qalib doktor gülür. Qalib doktor gülür. Yox. Deyişi istənilən nevrolog üçün migren müalicə olunmur, nevrologlar elə demir. Bu bir. Müsalə xanım, bir məsələ mən deyim. Dinləyək, dərhal siz də dinləyəcək. Tutarım sonra səbirli ol. O dəqiqə qıcıqlanırlar. Yəni minlərlə adamı rahat olaq özümüzü. Yox, siz danışırsınız. Mən sana imkan söz verim. Ama dayanmadan elə şeyler deyirsiniz ki. Sən danışmır. Sən 30-40-50 sən danışmır. Sən deyirsiniz. Bakın görürsünüz. Bal mumu gənc uşaqlara verirsiniz və yeni yetmələrə verilməz. İkincili cinsel əlamətlərini erkinləşdirir. Ümumiyyətlə uşaqlara heç bal verilməz. Fərət bəyin dediyinə də birini deyim. Mənim bir xəstəm, and olsun Allah. Amma bir xəstə ilə təbabəti olur. Son 10 dəqiqəmizdir. Başqa şey deyirəm, əməliyyat ediblər. Səs telinə dəyiblər, qız qalıb yoxdur işinə, danışıq yoxdur. Yəni, ağırlaşma, biz adi bilirik ki, dünyanın hər bir yerində, hər bir əməliyyatdan ağırlaşma da var, ölüm də var. Yəni, bunu filan yerdə filan kəs belə dedi. Yəni, dediyim odur ki, bir mənalı şəkildə buna yanaşmaq, məsələn, o institut var, mən onu o dediyi kimi, mən də sizə söz verirəm, mən də çağırsanız, deyin kitabları gətir, bir taksi tutub, yığıb gətirəcəm, alimlərin yazdığı və tom-tom dünyanın hər yerində. Məni o migrenə görə mən Dünya Çin Təbabəti Konfederasiyasının üzvü seçilmişəm və dünyanı pulsuz gəzmişəm. Nəyə görə? Çünki yenə deyirəm, o baş ağrısından insanlar orada da, niyə dünyada yoxdur, bizdə var? Arı zəhəri, zəli. Qanı duruldur. Burada migren nədir? Beyin toxumasına gedən oksijeni miqdarı azalır, qanı miqdarı azalır.